ülkede öten dövrünün 6 ay ile müqayisada pensiyacıların sayı 22 minə qədər azalıb ve bunu müsbət bir tendensiya kimi qələmə verir. Baxmayaraq ki, Sahil Babayev haqqında cəmiyyətdə ciddi iradlar var, o hələ də postunda qalmaqdadır. Nazir isə əvəzində xalqa sitəm etməklə məşğuldur. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Ədalət Partiyasının sədr muavini tanınmış pedagog mütəllim Rəhimli deyib. O əlavə edib ki, hakimiyyət xalqa divan tutur, xüsusilə bu sahədə əsas siyasət həyata keçirən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyidir. Bu ötən müddətdə bir mənalı olaraq Azərbaycan Respublikasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və başda Nazir Sahil Babayev ciddi şəkildə sosial şəbəkələrdə və müstəqil mediada tənqid olunub və ölkə prezidenti də dəfələrlə bildirirdi ki, siz prezidentin hansısa təyin etdiyi məmur haqqında narazılığınızı və fikirlərinizi ifadə eləsəz, biz bunun haqqında tədbir görərik. Baxmayaraq ki, bu nazir haqqında çox ciddi iradlar var və bu iradlara rəğmən bugün də həmin nazir işləyir və ölkə əhalisinə bir növ sistem eləməkdədir. Və bu yaxınlarda Dövlət Statistika Komitəsi bir məlumat açıqladı. Bu məlumata görə ölkədə ötən dövrünün 6 ay ilə müqayisədə pensiyacıların sayı 22 minə qədər azalıb və bunu müsbət bir tendensiya kimi qələmə verir. Bu, Azərbaycanda insanların çətinliklərə, əzablara, sosial, psixoloji təzyiqlərə dözməyərək həyatını dəyişməsi anlamına gəlir. Və burada da bizim Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bunu şad bir xəbər kimi qələmə verir ki, pensiyacıların sayı azalıb. Əgər belədirsə, nəyə görə bu nazirlik haqqında, əgər doğrudan da hakimiyyət xalqın yanındadırsa, bir tədbir görmür. Və bir statistikada aşkarlandı. Bu statistikada nə görsənir? Azərbaycanda hər 1000 nəfərdən 127 nəfəri pensiyacıdır. Ermənistanda hər 1000 nəfərdən 158 nəfəri pensiyacıdır. Rusiyada hər 1000 nəfərdən 293 nəfəri pensiya alır. Yəni, bütün bu rəqəmlərin özü də bir daha göstərir ki, Azərbaycanda hakimiyyət xalqa divan etmək yolunu tutub. Və xüsusilə də bu sahədə bu siyasət həyata keçirir Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi.